Gəlin, bugün sizə coffee shopumuzun qaydaları haqqında məlumat verim. Bizim konsept olduqca sadədir. 4 əsas format var. Birinci, adi format, ikinci, vaxt formatı, üçüncü, günlük abunə, dördüncü, günlük abunə plus takeaway. Birinci format adi formatdır. Standart kafe qaydasıdır. Timer və abunə yoxdur. Məhsulları normal qiymətə alır və istədiyiniz qədər qala bilirsiniz. İkinci format vaxt formatdır. Vaxta görə ödəniş edirsiniz, məhsulları isə maya dəyərinə alırsınız. İlk saat 6 AZN, sonrakı hər saat 1 AZN-dir. Üçüncü format günlük abunədir. Qiyməti 8 AZN-dir. Gün ərzində limitsiz giriş-çıxış edə bilirsiniz. Hər girişdə ilk saat pulsuz, sonrakı saatlar 1 AZN-dir. Məhsullar yenə maya dəyərinə təqdim olunur. Dördüncü format günlük abunə plus takeaway paketidir. Qiyməti 10 AZN-dir. Günlük abunənin bütün üstünlükləri daxildir və əlavə olaraq 10 AZN-lik məhsulu takeaway götürə bilərsiniz. Məqsədimiz isə həm rahat mühit, həm sərbəst seçim, həm də azad atmosfer təqdim etməkdir.